Hörmətli izləyicilərim və dəyərli kanal istifadəçilərim, hər birinizi salamlayıram. İnşallah ki, işləriniz və sağlamlığınız qaydasındadır. Bildiyimiz kimi, müəllimlər işə qəbul imtahanları və sertifikasiya imtahanları sona çatmışdır. Artıq müsahibə mərhələləri başlayır. Müəllimlər işə qəbul imtahanı müsahibə mərhələsi 9-18 avqust aralığında olacaq. Artıq bu gündən start götürdü, başladı. Offline olaraq əyan formada həyata keçirilir. Sertifikasiya imtahanları müsahibə mərhələsi isə online olaraq həyata keçiriləcək və sentyabr ayının əvvəllərindən etibarən həyata keçirilməsi nəzərdə tutulur. Və mən də sizlərə müsahibə suallarını bölüşürəm, sizlərlə bölüşürəm. Müsahibə sualları 1-ci, 2-ci, 3-cü və 4-cü hissələr izləmək istəyirsinizsə, həmin bu videonun altında haqqında bölməsində linkləri yerləşdirəcəm. Həmin linklərə toxunaraq siz də həmin suallardan faydalana bilərsiniz. Bugün isə müsahibə sualları 5-ci hissəni sizinlə bölüşəcəm. Bir də onu nəzərinizə çatdırım ki, bugün sabah və yaxud da birisi gün hansı müsahibə sualları verilibsə, mən müəllimlərlə mütəmadiq olaraq əlaqə saxlayıram. Onları da sizlərlə inşallah bir neçə gün ərzində bölüşəcəm ki, sizlər üçün faydalı olsun. İndi isə keçək müəyyən suallarımızın izahına. Belə bir sual verilə bilər ki, məktəbin yanında siqaret çəkən şagirdinizi görsəniz, reaksiyanız necə olardı? Təbii ki, bu cür situasiyalara qarşılaşsaq, biz həmin anda digər şagirdlərin yanında həmin siqaret çəkən şagirdi pərt etmək və yaxud da ki, başqa şəxslərə reklam etmək düzgün seçim olmaz bir müəllim üçün. Bu cür hərəkət müəllimin səhvi olar, yəni həmin müəllim səhv etmiş olar. Müəyyən bir aralıqdan sonra, bir dərsdən sonra və yaxud dərs bitəndən sonra həmin şagirdi yanımıza çağırırıq və həmin şagirdlə fərdi söhbət aparırıq. Şagirdlə psixoloji söhbət aparırıq və siqaretin insan sağlamlığına vurduğu ziyanı müəyyən detallarla və yaxud da ki, nümunələrlə izah edirik həmin şagirdə. Bundan sonra isə müəllim bu haqda məktəb rəhbərliyinə və məktəb psixoloquna da mütləq məlumat verməlidir gecikmədən ki, onlar da bu halla bağlı müəyyən tədbir görsünlər, müəyyən işlər görsünlər. Növbəti sualımız, 5 il sonra özünüzü harda görürsünüz? Əlbəttə, biz müəllim işləyirik təbii ki və hər il öz peşəkarlığımızı mütləq şəkildə artırmalıyıq, yəni pasiv formada oturmamalıyıq, özümüzü inkişaf etdirməliyik və biz 5 il sonra da, 10 il sonra da olsa özümüzü təhsil sahəsində görməliyik. Təbii ki, bu sadəcə müəllim olaraq qalmaqdan ibarət deyil, təhsil sahəsində hər hansı aparıcı məsləhətçi, direktor da ola bilərik. Biz direktor deyəndə bizə avtomatik olaraq növbəti sual verə bilərlər ki, bəs niyə direktor olmaq istəyərsiniz? Yəni, çox pul qazanmaq üçünmü direktor olmaq istəyərsiniz? Təbii ki, burada bu cür cavab vermək lazımdır ki, əgər mən bir sinif daxilində 15-20 şagirdi yönləndirə bilirəmsə, onlara gözəl təhsil verə bilirəmsə, onların təlimi ilə, inkişafı ilə maraqlanıramsa, onları inkişaf etdirirəmsə 15-20 şagirdlə, niyə də mən 500 min nəfəri şagirdi olan məktəbi direktor, müdir, lider formasında getməyim, lider olaraq getməyim, onları yönləndirməyim? Əgər bu potensial, bu savad, bu inkişaf etdirmək, öyrənmək, öyrətmək məndə varsa, nə görə bu 20 şagirdlə qalsın? Daha çox şagirdə məndə təhsil vermək niyyətindəyəm. Bu cür cavablandıra bilərsiniz. Növbəti sualımız, şagird sizə sual verir və siz də həmin sualın cavabını bilmirsiniz. Reaksiyanız necə olardı? Təbii ki, ənənəvi təhsil sistemində bir müəllim bu cür situasiyayla qarşılaşarsa, belə deyərdi ki, əslində mən bu sualın cavabını bilirəm. Yoldaşınızın verdiyi sualı indi mən sizə verirəm. Evdə bu sualı araşdırın və gələn dərs hər birimiz bir yerdə müzakirə edək. Bu ənənəvi təhsil sistemində bu cür deyilirdi. Amma biz müasir təlim metodikasından istifadə etdiyimizə görə bir qədər fərqlidir və burada reallıqla cavab vermək tələb olunur. Müəllim şagirdləri həmin sualı cavabını bilmədiyini qeyd edir və deyir. Onlara söz verir ki, mütləq ki, bu sualı araşdıracam və gələn dərs sizlərlə bölüşəcəm. Bəzi müəllimlərimizə təbii ki, bu gülməli gələ bilər. Yəni, bu videonu izləyən müəllimlərimizə, müəllim olmayan şəxslər də izləyə bilər videomuzu. Onlara gülməli gəlir ki, elə şey mi var ki, müəllim şagirdə deyə ki, mən bu sualın cavabını bilmirəm. Həqiqətən bu belədir. Müasir təhsil sistemi, müasir təlim metodikası bunu tələb edir bizdən. Yəni, subyekt-subyekt prinsipi ilə idarə olunduğu üçün müasir təhsil sistemimiz demokratik üsluba yönəldiyi üçün müəllim bu fikri şagirdlərə aşılamalıdır, söyləməlidir və etiraf etməlidir. Növbəti belə bir sual verilə bilər ki, təbii ki, fikir verirsinizsə, həmin bu mən sizə izah etdiyim sualların çoxu sərbəst suallardır. Yəni, bunlar psixoloji suallardır. Psixoloji olaraq bizə verilir ki, bizim reaksiyamız nə olardı? Onlar bizi izləyir və bizim reaksiyamızı soruşmaq istəyirlər, öyrənmək istəyirlər ki, bu həqiqətən də müəllimdirmi və yaxud da ki, müəllim olmağa yarayırmı?
Belə bir sual verə bilərlər ki, direktor gəlir və şagirdlərin yanına sizi danlayır. Sizin reaksiyanız necə olardı? Nə edərdiniz? Nə edərdiniz? Əlbəttə ki, həmin o şagirdlərin yanında direktor heç bir reaksiya vermir. Sakit, gülümsəməklə, təbəssümlə yola veririk və bir müddət sonra, dərsdən sonra biz özümüz direktorun otağına gedirik, ona yaxınlaşır və nəyə görə belə davrandığımızı soruşuruq. Bundan sonra öz hüququmuzu ona anladırıq. Necə? Müəllimlərin şərəf və ləyaqətinin hörmətlə yanaşılmasının mənim hüququm olduğunu da onu anladarıq. Və direktora bildirərik ki, istər tək olsun, istər də kollektivdə daxilində və yaxud da ki, şagirdlərin yanında olsun, bu cür hərəkət yol verilməzdir. Hər bir şəxsin şərəf və ləyaqəti var və ona hörmətlə yanaşılmalıdır. Bu cür hallar yol verilməzdir və bu səhv addımdır. Bunu artıq biz çəkinmədən, heç kəsdən qorxmadan birbaşa olaraq direktor olsun, müdir olsun, direktor müavini olsun, onlara biz deyə bilərik. Növbəti sualımız ötən illərdə verilən və ən məşhur suallardan biridir bu. Bir gün təhsil naziri olsanız, hansı dəyişiklikləri edərdiniz? Təbii ki, bu sualda biz bir qədər diqqətli olmalıyıq. Diqqətlə yanaşı səmimiyyətimiz də burada vacibdir. Təhsildə nə isə dəyişmək yox. Daha çox biz nələri əlavə edə bilərik, onlar haqqında danışaq. Məsələn, müəllimlərin kiti bacarıqlarının artırması yöndə müəyyən işlər görərdim. Müasir təlim metodlarını müəllimlərə daha çox aşılayardım və öyrədilməsini təmin edərdim. Müəyyən təlimlər və ya kurslar təşkil edərək onların İKT bacarıqlarının artırılması olsun, yeni təlim metodlarının kurikulum öyrənilməsi olsun, daha müasir səviyyədə təbii ki, onları təşkil edərdim. Bundan əlavə şagirdlərin rəqəmsal bacarıqların inkişafı yönündə sırf məktəb daxilində müəyyən işlər görərdim. Ucuqar dağ kəndlərində olan məktəbə daha çox önəm verərdim. Müəllimlərin sosial rifahının yaxşılaşdırılması yönündə müəyyən işlər görərdim və s. Bu tipli danışsaz, yəni həm səmimi olun, həm diqqətli olun ki, yəni etiraz da olmasın hazır ki nazirimizə qarşı. Yəni orada biz bir etiraz etmirik ki, sadəcə öz fikirlərimizi söyləyirik. Növbəti sual, 6-cı sual. Azərbaycanın milli geyimlərinə nümunə göstərin. Gördüyünüz kimi bu sual qısa sualdır. Yəni biri var sırf dəqiq konkret cavab tələb edən suallar verirlər bizə. Bir də var açıq, yəni sərbəst suallar verirlər. İlk 5 sualımız psixoloji və açıq suallar idi, sərbəst suallar idi. Amma indi konkret sualdır ki, Azərbaycan milli geyimlərinə nümunə göstərin və yaxud da ki, Azərbaycanın milli geyimləri hansılardır kimi suallar. Məsələn, arxalıq, ləbbədə, çəpkən, küləcə, arxaçın, baharı kimi Azərbaycanın milli geyimlərinə biz nümunə çəkə bilərik. Növbəti sualımız yaddaşın hansı növləri var? Bu da dəqiq sualdır. Belə deyir ki, müasir təlim metodikasında yaddaşın 4 növü var. Bunlar vizual, yəni göz yaddaşı, eşitmə, yəni qulaq yaddaşı, hərəkət yaddaş, yəni hərəki yaddaş da deyilir buna. Bir də toxunma yaddaşı ilə biz müəyyən şeyləri öz yaddaşımıza həkk edə bilərik. Və salam, yəni qısa konkret cavabı olan suallardan biridir. Növbəti sualımız Azərbaycan rəssamlarından kimləri tanıyırsınız? Bu da eyni ilə həmin suallar silsiləsindəndir. Bəhruz Kəngərli, Səttər Bəhluzadə, Əzim Əzimzadə, Tahir Salahov və başqalarını nümunə göstərə bilərik. 9-cu sual, Tovuz döyüşləri haqqında məlumat verin. Diqqətimizdə saxlayaq ki, 44 günlük vətən müharibəsi, Tovuz döyüşləri, Aprel döyüşləri bunlar haqqında müəyyən suallar verilir. Təbii ki, bütün namizədlərə verilmir. Artıq orada müəyyən namizədlərə verilir. Məsələn, 1000 sual varsa, 1000 sualın 1000-i də bir namizədə verilə bilməz ki. Müəyyən aralıqlarla müəyyən namizədlərə müəyyən seanslarda verilir. Tovuz döyüşləri haqqında belə məlumat vermək olar ki, 2020-ci il 12 il tarixində ermənilər növbəti təxribatı ələ ataraq, səhər saatlarında Tovuz rayonunun Ağdam kəndi istiqamətində atəşkəs rejimini pozurlar və Qaraqaya yüksəkliyində hücum planlaşdırırlar və hücum edirlər. Təbii ki, ordumuz düşmənə layiqli cavab verərək onları geri oturdur, amma bu itkilərimizə də səbəb olur, yəni şəhidlərimiz olur. Bunlarda general-mayor Polad Həşimov, polkovnik İlqar Mirzəyev, başqa igidlərimizdən 10 nəfər şəhidlik zirvəsinə uzalırlar ki, bundan əlavə davam edən döyüşlərdə biz nəyi gördük, nəyin şahidi olduq? Xalq və ordu birliyinin şahidi olduq, Ali Baş Komandamızın gücünün şahidi olduq. Çox insan düşünürdü ki, bu müharibə zamanı Tovuzlular qaçacaq da oradan, amma qaçdılar. Haraya qaçdılar? Sərhəddə tərəf qaçdıq biz. Yəni, mən özüm də Tovuzlu olduğuma görə düşmən üzərinə getdik və postlar quruldu təbii ki, kəndin giriş və çıxışında. Biz ora buraxılmadıq, amma biz əlimizdən gələn qədər həm mənəvi, həm maddi dəstək olduq. Və bu döyüş sırf Qarabağa gedən yolun başlanıcı oldu. Bu yol isə 30 il müddətində yatan bir xalqı oyatdı və biz Qarabağı geri aldıq. Növbəti sual, təhsilin formaları hansılardır? Bu da bir qədər
konkret sualdı, yəni sərbəst sual deyil. Təbii ki, biz bunu geniş danışa bilmirik. Bu sualda da diqqətli olmaq lazımdır. Nəyə görə? Çünki biri var təhsilin formaları, biri də var təhsil alma formaları. Təhsilin 3 forması var. Formal təhsil, qeyri-formal təhsil və informal təhsil. Formal təhsil nədir? Sonda təhsil sənədinin verilməsi ilə başa çatan təhsil formasıdır. Məsələn, ümumi təhsil müəssisələrində verilən təhsil sonda attestatla nəticələnir. Yəni orta məktəbdə biz sonda attestat alırıq və həmin attestat bu formal təhsil olur. Bir də bu qeyri-formal təhsil ki, müəyyən kurslarda hazırlıq mərkəzlərində verilən təhsil formasıdır ki, sonda hər hansı dövlət əhəmiyyətli sənəd verilmir burada. Bu zaman heç bir sənəd təqdim olunmur. İnformal təhsil isə özünü təhsil yolu ilə biliklərə mənimsəmək, bilikləri mənimsəmək, biliklərə sahib olmaq deməkdir. Yəni, özümüzün hazırlaşmağımız, oxumağımız, hazırda siz həm mənim videolarımı izləyirsiniz, özünüz hazırlaşırsınızsa, hər hansı bir müəllim yanına getmirsinizsə və yaxud da ki, hər hansı müəllimdən əyani olaraq və yaxud da ki, real olaraq, online olaraq təhsil almırsınızsa, özünüz hazırlaşırsınızsa, bu olur informal təhsil forması. Hörmətli izləyicilərim və dəyərli kanal istifadəçilərim, gözəl həmkarlarım. Videomuz bu qədər. Məni sosial şəbəkələrdən izləyə bilərsiniz. Instagramdan orxan.müəllim yazaraq takip edə bilərsiniz, izləyə bilərsiniz. Bundanla əlavə həmin bu cür materiallarımızı sırf Telegram kanalımda mən yerləşdirirəm. Orxan Müəllim 1 yazaraq Telegram kanalıma abunə olursunuz və oradan materialları pulsuz, ödənişsiz olaraq yükləyə bilərsiniz.